Sen de hoş gördük her birinci. Azerbaycan'ın müxtəlif bölgelerinde yaşayan çok istedadlı gençleri çekip size göstereceğiz. Başladık. Ey dost, hip hop iste menden. Bir de beat, beatbox edim herden. Uzak dur, dertten, kederden. Bura gelsen, bura gençsen. Ey dost, hip hop iste menden. Bir de beat, beatbox edim herden. Fergi yok kentten şehirden. Bura gelsen, bura gelsen. Her defa sen öz yaşıdlarından seçilirsen. Bilmirəm sirrin ne dedi daim bir attım irəldəsən. Mənim qəhrəmanım məhz sənsən, əhsən sənə. Bu bir ənənə birinci yerdə yenə də zirvələrdə. Azərbaycan gəncidir, qürur vericidir. Sayını itirmişəm, görəsən bu uğur neçəncidir. Bil ki hər birimiz vətənini sevən əskərdir. Dülgər zərgər ola bilər rəhbər bərbərdir. Kimi vəkil, kimi də həkimdir. Rejissor aktyordu, fotoqrafdı, musiqiçidi. Rəqqasdı, rəssamdı, idmançıdı, əkinçidi. Və yaradıcı sujetlər cəlb eləyər diqqəti. Dinamika, adrenalin, darıxmaq olmur qəti. Missiyamız müqəddəsdir, hər müxbirin öz dəsti xətti. Qədim diyarın müasir gənci, tanımağma şadam səni. Bir ünvan birləşdirir bizi, Region TV. Hip hop istə mənlən. Bir de beat, beatbox edim herden. Uzak dur, dertten, kederden. Bura gelsen, bura gençsen. Ey dost, hip hop iste menden. Bir de beat, beatbox edim herden. Fergi yok, kentten, şehirden. Bura gelsen, bura gençsen. Hip hop iste menden. Bir de beat, beatbox edim herden. Uzak dur, dertten, kederden. Bura gelsen, bura gençsen. Ey dost, hip hop iste menden. Bir de beat, beatbox edim herden. Fergi yok, kentten, şehirden. Bura gelsen, bura gençsen. Sabiri salamlayırıq. İlk qonağımız Şimal-Qərb bölgəsindəndir. Ayona xanım 2012-ci ildə Londonda keçirilən Olimpiya oyunlarında ölkəmizi təmsil edib. Onun həyat yoldaşı, atası, babası, hətta ulu babası belə boksçu olub. Ayona xanımın bu idman növü ilə məşğul olması isə tamamən təsadüf olub. Bu dəfəki qəhrəmanım çox səmimi, zərif. Buna baxmayaraq, olduqca güclü iki uşaq anası Alina xanımdır. Boş vaxtının çox olmadığını söyləyən Alina gününün böyük hissəsini idman zallarında keçirir. Səbəbini öz sözləri ilə deyim. Qələbəyə doğru gedən yollar məşq zalından keçir. Yenidən hər kəsə salam, gənc səndə xoş gördük sizi. Bu dəfəki qəhrəmanım tamamilə fərqlidir. Adətən öyrəşmişsiniz ki, boksla və yaxud da ki, digər idman növləri ilə bəylər məşğul olsun. Amma bu dəfəki qəhrəmanım Alina xanımdır və o boksla məşğul olur. Salam, necəsiniz? Salam. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Adım Alinadır, boksçuyam. 10 yaşımdan bu idman növü ilə məşğulam. 13-14 yaşımdan boksla profesional məşğul olmağa başladım. Sizdə boksa qarşı maraq necə yarandı? Əslində, heç özüm də bilmirəm. Amma ilk məşqçim boksu fərqli şəkildə aşılamaqla mənə köməkli etdi. Məni həm psixoloji, həm də fiziki cəhətdən hazırladı. Daha sonra öyrəndim ki, babam, hətta ulu babam da boksla məşğul olublar. Узнала, что у меня и дедушка занимался боксом, и отец у меня тоже. И как бы
Bundan əlavə atam və böyük qardaşım da boksçu idilər. Belə başa düşdüm ki, irsidir. Bəli, artıq boks idman növü olaraq mənim həyatımın bir parçasına, işimə və yaşamaq üçün stimuluma çevrilib. Gələcək həyatımı boksuz təsəvvür etmirəm. Hansı turnirlərdə iştirak etmisiniz? Avropa çempionatı. 2012-ci ildə Londonda keçirilən Olimpiya oyunlarının iştirakçısıyam. Ətrafdakılar əsasən bəylərə aid edilən idman növü ilə məşğul olmağınıza necə münasibət göstərirdi? Əvvəllər qınağa görə biraz tərəddüd edirdim, lakin sonradan heç nəyə məhəl qoymadım. Bunun mənim karyeram olduğunu anladım və necə deyərlər, qələbəyə doğru addımladım. Можно сейчас мы практически что-то покажем, например, вы меня нокаут сделаете? Можно. Ay, bax belə. Bu həftəlik gənc sənə təqdim edəcəyim sürətlə bu qədər. Sağ olun, növbəti həftə yerin görüşmək ümidi ilə. Sabir Səfərov, Təbriz Zəkəriyyəbəyli, Anar Muxtarov, Gənc Sən üçün. Gəncədən olan əməkdaşlarımız Çinari və Anarın bugünkü müsahibi gənc şairdir. Şahin müxtəlif mövzularda şeir yazır. O, uşaq yaşlarına sevgi, vətənpərvərlik mövzularına müraciət edir. Gəlin Şahini yaxından tanıyaq. İşlə məşğulsan. Salam Anar. Heç bir dostum var, gözəl şeirlər yazır. Onun şeirini oxuyuram. Yaxşı yadıma düşdü. Bəlkə onu gənc sən üçün çəkək. Söhbətimizdən də məlum olduğu kimi bugünkü qəhrəmanımız gənc şair Şahindir. Şahini daha yaxından tanımaq üçün yaxşı olar ki, elə onun özünü dinləyək. Şeir yazmağa hələ 6-cı sinifdən, 6-cı sinifdəykən başladım yazmağa. 2004-cü ildən başlamışam, artıq 10 ildir. Bu 10 illər ərzində də müxtəlif mövzulu şeirlər yazmışam və hələ uşaqcan özüm də bilmədən sanki özümü hazırlanmış kimi olmuşam. Uşaqcan bu məsuliyyəti bir o qədər dərk eləməmişəm. Artıq yaş artdıqca, təcrübəm, dünya görüşüm artdıqca, artıq bu məsuliyyəti daha da dərk eləməyə başlamışam. İlk şiirlərimdə ailə mənşət mövzusunda əsasən yazmışam. Ata, ana, nənə, baba. Daha sonra isə genişlətmişəm mövzunu, sevgi şeirini. Söylədiyin xoş sözlərin ürəyimi ovutdurur. Mənə sənli xəyalların sənsizliyi unutdurur. Səni sevmək gərəkdir ki, mən sənin ürəyindəyəm. Yəni bu o deməkdir ki, mən sənsiz də sənindəyəm. Həsrətinə alışsam da, hərdən ilə karıxıram. Sənsizliklə barışsam da, baxma, yenə darıxıram. Gülə tən gəzirsən, niyə? Gül çiçəyə tən özünsən. Çarə gəzmə sənsizliyə, çünki çarə sən özünsən. Bilirsən nədir həmdəmim? Qüssə, kədər, qəm, ələmim. Ancaq sənsizlikdən yazır hər gecə sənsiz qələmim. Ehtiyacım var əlbət, sanki nəfəsdir mənə. Elə ki qaldı məsrət,
Dünya qəfəsdir mənə. Şahin, şeirlərin təkcə sevgi mövzusundadır, yoxsa başqa mövzularda da şeirlər yazırsan? Yox, təkcə sevgi mövzusunda yazmıram. Vətənpərvərlik mövzusunda da, həmçinin ümumi mövzulu şeirlərində müəllifiyəm. Vətənpərvərlik mövzusunda olan şeirlərimdən də Mübariz İbrahimova bir neçəsini həsr eləmişəm. Özünü irəli atdı Mübariz, düşməni qanına qatdı Mübariz. Vətən uğrunda şəhid olmaqla ən uca zirvəyə çatdı Mübariz. Mübariz qəhrəman adını aldı. Vətən eşqi ilə ərşə ucaldı. Düşmən zəncərinə meydan oxuyub, düşmənin canına vəlvələ saldı. Vətən sevgisi ürəkdə sönməz. Bu yolda yürüyən geriyə dönməz. Ölümün gözünə dik baxıb yürü, şəhidlər əbədi yaşayar, ölməz. Bugün daha bir istedadlı gəncimiz olan Şahinlə tanış olduq. Gəncədən gəncdən üçün Çinarə və Anar. Gəncdən tamaşaçıları bizə yazmağa davam edirsə, əgər sizin də bacarığınız, istedadınız varsa və bütün Azərbaycanın bundan xəbərdar olmağını istəyirsinizsə, o zaman aşağıda gördüyünüz ünvana yazaraq bizimlə əlaqə saxlayırsınız və bizim əməkdaşlarımız gəlib sizi çəkirlər. Daha sonra Gəncdən də bütün Azərbaycan sizi tanıyır. Elə fiziki qüsurlu, əlilliyi olan insanlar var ki, onlar bunu özünə, həyatlarına maneə hesab edirlər. Lakin bəzi əngəllilər də var ki, onların gördükləri işə baxanda buna şübhə ilə yanaşırsan. Elə Lənkəranda yaşayan gənc avtomobil ustası Tapdıq Əkbərov kimi. Avtomobillərin diaqnostikasını aparır. Zərgər dəqiqliyi tələb edən hər hansı ehtiyat hissələrini, hətta ən kiçik elektronik qurğuları belə təmir edir. İlk baxışdan bu işlər təəccüblü gəlməyə bilər. Lakin bu dəfəki gənc qəhrəmanım həm gəncdir, həm də qəhrəman sözün əsl mənasında. Çünki bütün bunları edən birinci qrup gözdən əlildir. Bəli, düz eşitdiniz. Tapdıq Əkbərov anadan gəlmə görmə qüsurludur. Amma bununla belə həvəs göstərdiyi işdə bunu özünə maneə hesab etmir. O artıq uzun illərdir elektrik kimi fəaliyyət göstərir. Yox, amca, hava şəhsi gəlir. Şitrin proklatkası, bu da bura var, həllətdir. Bunun ki, proklatkası dəyişilməlidir, bunu bir yer bulur. 8 yaşımdan məşğulam elektronika ilə. Əvvəlcə xırda elementlərdən başladım qurmaya, quraşdırmaya. Sonra gördüm alınır məndə. Başladım mikrokontrollərlərlə işləməyə, proqramlaşdırmanı öyrəndi. Ən yaxşı iş burada avtodiagnostikada, onu seçdim. 2007-dən bu yana da işləyirəm. Zaman keçdikcə daha mürəkkəb təmir işlərinin öhdəsindən gəlmək üçün o yeni-yeni üsullar tapıb. Məsələn, kompüteruna yazdırdığı proqram ona monitorda yazılanları görmədən belə əməliyyatları həyata keçirməyə imkan verir. İşimin keyfiyyətli alınmaq üçün, mən üçün əlverişli olmaq üçün proqram yazmışam kompüterə. Səsli proqramdır. O ekranı oxuyur mən üçün, mən bütün parametrləri orada eşidib garantiyasını verə bilirəm. Daim öyrənməyə və yeni nəsə yaratmağa həvəsli olduğunu deyən Tapdıq usta, özü kimi fiziki qüsurlu digər insanları da həvəsdən düşməməyə çağırır. Gənclər, yadda saxlayın ki, bəzi hallarda kiminsə əskiliyi onun üstünlüyüdür və hər zülmət gecənin nurlu bir sabahı olur, mütləq. Tural Kərimov, Hicran Şükürov, Gənclər üçün. Hazırda izləyəcəyimiz sürətdə bir yox iki qəhrəmanla tanış olacağıq. Onlardan biri olan Nurlan ölkəmizi müxtəlif yarışmalarda layiqincə təmsil edib. Avropa çempionu Pərviz isə Mingəçevirdə yaşayır. O, boksla məşğuldur. Əməkdaşlarımız Pərvin və Nigara sürətə görə təşəkkürümüzü bildiririk.
Azərbaycanda idman inkişaf edir. İdmançılarımız beynəlxalq arenalarda yeni-yeni uğurlara imza atır. Regionlarımızda da idmana göstərilən qayğı, yaradılan şərait gənclərin bu sahəyə maraq və həvəsini artırır. Haqqında danışacağım Yevlax sakini Nurlan Rızayev də Əlbəyaxa döyüşə məşğuldur. O, Yevlax şəhər 1 saylı orta məktəbin 10-cu sinif şagirdidir. İndiyə qədər bir çox yarışlarda iştirak edən Nurlanın son zamanlar qazandığı ən böyük uğuru isə erməni idmançısının məğlub etməsidir. Avqustun 28-dən 30-una dək davam edən yarışmada ölkəmizi təmsil edən Nurlan Rızayev 240 idmançı arasında gedən mübarizədə turniri ilk pillədə başa vurub. O, öz çəki dərəcəsində bütün rəqiblərini üstələyərək finalda erməni idmançısı ilə üz-üzə gəlib. Yarış Gürcistanın Urak şəhərində oldu. Yarışda 5 ölkə gəlmişdi. Gürcistan, İran, Azərbaycan, Türkiyə və Ermənistan. Mənim rəqibim 3 nəfər oldu. 2 Gürcü ilə döyüşdüm və axırıncı döyüşüm erməni ilə oldu finalda. Erməni ilə döyüşdüm və qalib gəldim. Bu da çox gözəl istəyir. Qazandığı uğurda müəllimlərinin böyük zəhmətini vurğulayan Nurlan, eyni zamanda psixoloji dəstəyin vacib amil olduğunu deyir. Çox dəyişiklik oldu. Hamı tanıdı məni. Erməni deyən uşaq hər yerdə tanıdı. Televizorlarda, kanallarda. Regionlarda idman sahəsində uğur qazanan gənclər heç də az deyil. Onlardan biri də Mingəçevir şəhərində yaşayan 1994-cü il təvəllüdlü Bağırov Pərvizdir. Təxminən 8 ildir ki, o boksla məşğuldur. Pərviz idmana əvvəllər həvəskar kimi başlasa da, sonralar etdiyi məşqlər, qatıldığı yarışlar onu daha da həvəsləndirir. Hazırda Azərbaycan Yığma komandasının üzvü olan Pərviz Bağırov Avropa çempionudur. O, 2011-ci ildə İrlandiyada keçirilən yarışmada iki erməni idmançısını məğlub edərək bu ada sahib olub. 2012-ci ildə dünya çempionatı oldu. Biz də dünya çempionatı sifət edildi, Taylandda olacaqdı. Biz hazırlaşırdı ora. Sonra elə oldu ki, Ermənistan saldı Yervana. Dekabrda. Getdim orada, 3 döyüş uddum. 4-cü döyüş mənə uddurdular orada hakimlərin. Hansı idmançı idi o? Guatemala ölkəsinin idmançısı idi. Ondan öncə vurmuşdum Yaponiya idmançısını, İtaliya, Nemes və Litva. Alman. Bəli, Alman idmançısını vurdum, 3 döyüş keçdim orada və dünya üçüncüsü oldum orada. Ən yadda qalan döyüşündən söz açan Pərviz fəxrlə Ermənistanda Azərbaycan bayrağının dalğalanmasından da danışdı. 7 nəfər getmişdi, 7 dənə idmançı idi. Çox təəssüf ki, çox idmançılar ucuzdur. Yəni orada özünüz bilirsiniz də, düşmən ölkəsidir, Avrada sıxırdı. Bəs idmançılar var ki, təcrübəsizlikdən ucuzdurlar, sıxırdılar. Və bir dənə mən orada medal götürdüm, dünya üçüncüsü oldum. Bayrağımızı orada dalğalandırdım. Aldığı zədələr Pərvizi narahat etmir. Qələbə qazananda hər şey yaddan çıxır deyən Pərvizin ən böyük arzusu əlbəttə ki, hər bir idmançısı kimi, idmançının olduğu kimi olimpiya oyunlarıdır. İnşallah çalışırıq 2015-ci ildə başda keçən olimpiya oyunlarında nəticə verək. Sonra da 2016-cı ildə Braziliyadadır. İnşallah istəyir orada bayrağımızı qaldıraq, hemimizi səsləndirək. Yevlaxdan Pərvin İskəndərov, Nigar Rızayeva, Gənclər üçün. Ləqəbi ilə tanınan İsmail da gənclərə qoşuldu. Onu başqalarından fərqləndirən rəqs etməsidir. Simonun elektro rəqslə məşğul olmasının çox maraqlı tarixçəsi var. Xaçmaza salamlar və Coşqun Beydullayeva təşəkkürlər. We'll be right back.
çox rəqqasdan, tektonikdan başlayır. Onu hamı bütün gənclər tanıyır, klub rəqsidir. Yəni adi hərəkətlərdir, bazı hərəkətlərdir. Sırf belə ritm yoxdur. Mən də tektonikdən düz başlamışdım, amma az yarışlara baxırdım, YouTube-da baxırdım, belə-belə həvəsləndim elektron, yəni sırf elektronu, bilməm, nəsə rahat gəldi, mənim rəqs. Xoşum gəldi, oradan da onunla məşğul olub. Uşaqlar, hazırlaşın, başladı. İsmail Mehdizadənin rəqsə gəlməyinə maraqlı bir təsadüf səbəb olub. Bir neçə il bundan əvvəl yeni il şənliyində bütün dostları rəqs edib əylənərkən İsmail bu əyləncədən kənarda qalıb. Səbəb isə onun rəqs edə bilməməsi idi. Bundan təsirlənən qəhrəmanımız qarşısına rəqqas olmağı məqsəd qoyub. 3 ildir müasir rəqslərdən sayılan elektrodansla məşğuldur. İsmail rəqqaslar arasında Simon ləqəbi ilə tanınır. Bu da ritm çox güclüdür. Məsəl üçün, başqa rəqslərə baxanda, robot rəqsidir, nəm, breakdansdır, belə rəqslərə baxanda bu da ritm çox güclüdür. Məsəl üçün, biz dəqiqədə, biz onu fikir verən yoxdur, dəqiqədə 100-150 hərəkət edirik. Məsələn, o 100-150 hərəkətin içində həm də ritm var axı, ritmə də salmalıyıq, fişqalar hərəkət eləməliyik. Gənc rəqqas 2013-cü ildə Azərbaycan Sosial və Müasir Rəqs Assosiasiyasının təşkilatçılığı ilə elektro rəqs ustaları arasında keçirilən yarışmada 3-cü yerə çıxıb. 2014-cü ildə təşkil olunan çempionatda isə 2-ci yerə sahib olub. Müsahibim deyir ki, hər bir rəqqas öz dəst xətti ilə seçilməlidir. Buna görə də daim öz üzərində çalışmalı, peşəkarlardan bəhrələnməlidir. İsmail elektrodansda sözünü demiş məşhur rəqqaslar Sem Zaxarov, Neyb, Yarus və digərlərini izləyir. O, xarici ölkələrdə keçirilən rəqs yarışmalarına qatılmaq arzusundadır. Azərbaycan çempionatlarında iştirak eləmişəm. Yer tutmuşam. İstəyim ki, xarici gedəm. Xarici deyəndə ki, bizim SNQ dövlətdə, yəni Rusiyaya, ya Ukraynaya, yəni onlarda iştirak edir. Onlarda çox məşhurdur, çox uşaqlar məşğuldurlar. Məşhur rəqqaslar da çoxdur orada. Rəqs etdiyim zaman sanki başqa bir dünyaya düşürəm. Rəqs, ritim, musiqi mənə rahatlıq gətirir, deyir qəhrəmanım. Elə tez-tez dostları ilə birgə məşqə toplaşırlar. Musiqi sədaları altında maraqlı asudə vaxt keçirirlər. Gənc dostlar gələcəkdə müasir peşəkar rəqs və musiqi qrupu yaratmaq, tanınmaq fikrindədirlər. Sevdim onu necə, o bilmədi. Yar deyə bilmədi. Coşkun Beydullayev, Sahib Məmmədov, Xaçmazdan gəncən verilişi üçün. Sevdim onu necə, o bilmədi. Bacarıqlı gənclər, siz də bizim qrupa qoşulmaq istəyirsinizsə, o zaman tələsinin ekranın aşağısında gördüyünüz ünvanı yazırsınız və bütün Azərbaycan sizi tanıyır. Bura gəlsən, bura gəncsən. Elə fiziki qüsuru, yəni əlilliyi olan insanlar var ki, onlar bunu, yəni, bəzi əngəllilər də var ki, mənə çəkən var. Pərvin, Nigar, duay səni, Sami. Sami, sizlə işimiz yoxdur, bugün düşünsün. Siz Sami, necə olmalısınız? Çöbək ölə bir de qaz. Sən girmə, sən bir girmə kadra.